Salam əziz dostlar. Mən bu günləri yəni ki maşında farsunkada yaranan bir problem haqqında sizə bir məlumat verə bilərəm. Yəni ki bu bizdə ola bilər. Çox maşınlarda belə bir problemlər yaranır. Yəni bunu biraz zərdən tapmaq üçün çox xüsular zaddlar gəzirlərini, yəni, datçiklərdə zaddaqları var problemlərin. Deməli problem e, nə idi maşında? E, problem belə idi ki maşın yəni ki belə deyək də 1 kilometr, 2 kilometr sürürsüz, sürəndə sonra sveysallar qapqara qaralır. Yəni ki maşın sonra xoda getmir. Çıxdırırıq biz sveysalları, təzələndən qurudub taxırıq yerinə. Yəni bir az sürəndən sonra 5 kilometr, 10 kilometr təzələndəndən burda yəni ki belə bir problem yaranır. Yəni sveysallar qaralır, maşın xoddanmır. Nəsə yəni, belə-belə problemlər. Yəni bu da ki olur ki, adam yəni başı çıxmayanda, yəni çox ustalar gəzir. Çox diaqnostika zadı olunur, daçiklər də axtarılır problem zadı. İndi yəni, bu belə bir problem bu maşında yaşanıb və bunu mən sizə göstərmək istəyirəm ki, yəni belə bir şey başınıza gəlsə, biləsiniz ki, nə eləməli lazımdır. Deməli, dostlar, gördüyünüz kimi təzə Sveçadır, təzə Sveçadır almışı qoymuşdur maşının üstünə. Yenə də svesa qaralır. Nəsə isdadır da, yəni konkret olaraq demək yəni ki, svesa istanır, maşın kod da gəlmir. Sonradan araşdırmalar nəticəsində belə bir şey ortalığa çıxdı ki, bizdə həm yəni iki problem farsunqalarda ola bilər. Yəni ki, belə deyək də, bu Iı, bizim farsunqalar babudəki mən buları taxmışam bura hamısı bircə bircə. Deməli farsunqa necə işləyir də burada gördüyünüz kimi. Biz maşını işə salanda bu sadəcə olaraq bura mənfi müsbət ıı, bura mənfi müsbət ıı, gəlir, yəni belə deyim 12 volt bura gəlir. Bu püskürür, püskürə momentdə də ıı, svetsə alışdırır. Hə maşın belə xod deyə işləyir. Anda yəni, burda bizim farsunkamızdır. Farsunkamız içində bunun kaçuqcası var. Bu yəni ki kaçuqlana 12 voltu verəndə bu benzini buraxmalı, benzini verməli və burda zəyləyəndə yəni benzini özündə saxlamaqmalı, təzyiqini saxlamaqmalıdır. Yəni mən sizə istəyirəm burda bunu gözünüzə göstərim. Mən düzdür maşını promo eləmişəm ki birdən nasardan zəyləməyim. Nə sveçaların qaralmasının səbəbi budur. Yəni ki, farsunqamızın işdən çıxmağının səbəbidir. Bu, bu dəqiqə mən onu qoşacağam, özünüz görəcəksiz farsunqanı vəziyyətini. Yəni ki, məndə bu 3-cü farsunqada problem var. Bir də qoyusun sizə göstərim. Gördüyünüz kimi mən şey kəsmişəm hələ farsunqanın ağzından baxılmayan yəni ki, benzin vurur. Fikir verirsiniz? fikir verirsiz. Yəni farsunka ağzından benzin vurur. Bu da benzin yığılır porşenin başına. Yəni soradan maşın xoda getmir. Amma maşını beləlikdə yəni biz benzin tökürdük, ESP-ni götürəydik. 2 litrli benzin tökürük, maşın 10 dəqiqə işləyirdi. Özü maşın çox drojeni vəziyyətdə işləyirdi motor. Soradan benzin üzünü qutarırdı. <laughs> Gördiyiniz kimi bu farsunka yenə də ağzından buraxır. Onda məncə kəsmişəm nə olar ki. Ekən bu da yığılır poşenin başına, benzin yığılır. Sonra da maşın xoddanmış. Belə bir şey yaranır. Hətta yəni, də məslə görürəm ki edərkən sveçələrinizi qaralma olarkən farsunkalara baxmaq, yəni belə çöllə çıxardı bax bunun yerləri də farsunkaların məbunun boq yerlərindən açmışam, qoymuşam burda. Yəni ki gözüm nə belə startı fırladıb farsunqaların iş prinsipinə baxıram. Belə dostlar. Didim, yəni ki, bu da sizə bir kömək bizə dəyər. Farsunkada problemi axtarmaq. Belə dostlar, yeni videolarımıza qədər. Yəni ələlik sağ olun.